Bir neçə yüzyıl əvvəl yüklər qərbdən şərqə və əks istiqamətdə əsasən dəvə karvanları ilə daşınırdı. Elə o vaxt Azərbaycan tarixi İpək yolu üzərində vacib rol oynurdu. Bu rol müasir dövrümüzdə də öz əhəmiyyətini saxlamaqdadır. Elə bugün Çinin Siyan şəhərində İstanbuldan Türkiyədən Çinə gələn ilk ixrac qatarının qarşılama mərasimində də Azərbaycanın yerləşdiyi coğrafi mövqe və onun sahib olduğu nəqliyyat logistika imkanları ilə şərqdən qərbə və qərbdən şərqə yük daşımalarında oynadığı roldan söz açılıb. Türkiyədən Çinə ilk ixraz qatarının dekabrın 4-də İstanbuldan rəsmi yola salınma mərasimi keçirilib. Amma qatar əslində dekabrın 6-sında Kösəköy istansiyasından yüklənərək yola çıxıb. Və qatar 10 günə, bu rekord rəqəmdir əslində, 10 günə Qazaxıstan ilə Çinin sərhədindəki Xorqos yük limanına, terminalına çatıb. Və dekabrın 19-da Çinin Siyan şəhərinə çatıb. Bu, qeyd etdiyimiz kimi, Türkiyədən Çinə ilk ixraz qatardır. Bu istiqamətdə qatarlar hərəkət edirdi, amma Türkiyədən Çinə ilk ixraz qatarı kimi böyük tarixi əhəmiyyəti var. 40 futluq 42 konteynerdən ibarət olan qatar Bakı-Tiflis-Qars dəmir yolda daxil olmaqla Transxazar nəqliyyat, Şərq-Qərb nəqliyyat dəhlizindən istifadə etməklə Çinə gəlib. Qatar hərəkət boyunca 2 qitədən, 2 dənizdən və 5 ölkədən keçib. Qatarın ilk ixraz qatarının, Türkiyənin ilk ixraz qatarının operatorları ADY Container, Azərbaycan şirkəti olan ADY Container, KTZ Express Qazaxıstandan, GR Logistik Gürcüstandan və Pasifik Eurasia Logistik Türkiyə şirkətləri olub. Çin ilə Avropa arasında dünyanın ən inkişaf etmiş ölkələrindən olan, daha doğrusu ən inkişaf etmiş ikinci ölkəsi olan, ən böyük ikinci iqtisadiyyata sahib Çin ilə Avropa arasında son vaxtlar yükdaşımalar həqiqətən çoxalıb. Bu yüklər adətən 2011-ci ilə qədər adətən əsasən gəmi yolu ilə, su yolu ilə daşınırdı və az sayda avtomobillərlə və təyyarələrlə daşınırdı. Amma 2011-ci ildən başlayaraq bu yüklərin qatarlarla daşınmasına start verilib və Azərbaycanın təşəbbüsü ilə, liderliyi ilə Cənubi Qafqaz regionunda, Türkiyə ilə Cənubi Qafqaz regionunun nəqliyyat xətlərinin, dəmir yol xətlərinin birləşdirilməsini əhatə edən Bakı-Tiflis-Qars dəmir yol xətinin inşa edilməsi Çin ilə Avropa arasında ən qısa dəmir yol əlaqəsini təmin etmiş oldu. Biz tarixə baxsaq, əslində tarixi İpək yolunun bərpasından bağlı ilk təşəbbüs elə Azərbaycandan gəlib. 1998-ci ildə görkəmli dövlət xadimi Heydər Əliyevin təşəbbüsü ilə Bakıda tarixi İpək yolunun bərpasına dair beynəlxalq konferans keçirilmişdi və belə deyə bilər ki, Avropa ilə Asiya arasında dəmir yolu və quru yolu ilə avtomobillərlə yük daşınmasından bağlı təşəbbüslər məhz o konferansda irəli sürülmüşdü. Azərbaycan öz potensialını, nəqliyyat, logistika, tranzit potensialını inkişaf elətdirməklə bu planların reallaşmasını tezləşdirdi, həyata keçirdi. Biz baxsaq 2008-ci ildə Bakı-Tiflis-Qars dəmir yolunun Türkiyə hissəsinin təməlini qoydu və 2017-ci ildə bu dəmir yolu xəttinin tam istismara verilməsi ilə qeyd etdiyimiz kimi Avropa ilə Asiya arasında ən qısa dəmir yol bağlantısı təmin edildi və ondan Bakı-Tiflis-Qars dəmir yolu istifadəyə verildikdən sonra bu istiqamətdə yüklərin daşınmasından start verildi. Biz keçən il misal üçün ilk dəfə olaraq Çinin Siyan şəhərindən Qazaxıstan, Xəzər dənizi, Azərbaycan, Gürcüstan, Türkiyə vasitəsilə ilk qatar, yük qatarı Avropaya, Praqa şəhərinə uğurla səfər etdi. Əslində Çindən Türkiyə istiqamətində qatarlar daha tez-tez hərəkət edir, amma Avropa istiqamətində məhz keçən ilin noyabr ayında ilk dəfə Siyandan, məhz bu Siyan şəhərindən, Praqa şəhərindən qatar hərəkət etmişdi. Bu istiqamətdə yüklərin daşınması üçün qatarların hərəkətinin intensivliyini artırmaq nəzərdə tutulur. Artıq bildiyimiz kimin Türkiyədən ikinci ixraz qatarı yola düşübdü. Bir neçə gün əvvəl Türkiyədən ilk ixraz qatarı Çinə yola düşübdü. Planlarda gələn ildən başlayaraq bu istiqamətdə müntəzəm qatarların hərəkət etməsi nəzərdə tutulur. Ayda iki dəfə hərəkət eləyəcək. Mərasimdə çıxış edən Çin rəsmiləri, o cümlədən Türkiyənin Çindəki səfiri Azərbaycanın sahib olduğu və Azərbaycanın liderliyi həyata keçirilmiş regional nəqliyyat layihələrinin Çin ilə Avropa arasında, Qərb ilə Şərq arasında yük daşımalarının intensivləşməsində xidmət etdiyini bildirdilər.
Azərbaycan qeyd etdiyimiz kimi təkcə Bakı-Tiflis-Qars dəmir yolu ilə deyil, həm də digər infrastruktur sahəsində atdığı addımlarla digər addımlarla böyük Azərbaycanın regional hub rolunu oynamasına nail olub. Məsəl üçün biz Ələt limanındakı dəniz beynəlxalq dəniz limanını qeyd eləyə bilərik. Xəzər dənizindəki ən böyük yük donanması olan donanmasını qeyd eləyə bilərik ki, bu donanma Azərbaycana məxsusdur. Bundan başqa ölkəmizdə 6 beynəlxalq hava limanı fəaliyyət göstərir. Abşeron logistika mərkəzi, yeniləşən dəmir yolları və avtomobil yolları həqiqətən Azərbaycanın qərb ilə şərq arasında, o cümlədən şimal ilə cənub arasında bir logistik mərkəz rolu kimi əhəmiyyətini getdikcə artırıbdır. Azərbaycanın nəqliyyat sahəsində, nəqliyyat tranzit sahəsində gördüyü işlər beynəlxalq təşkilatların hesabatlarında da mütəmadi yüksək qiymətləndirilir. Bir məsələni də xüsusi qeyd etmək lazımdır ki, Azərbaycan Çin ilə iqtisadi əlaqələr, o cümlədən nəqliyyat logistik əlaqələrinə böyük əhəmiyyət verir və biz bu istiqamətdə Çinin irəli sürdüyü bir kəmər, bir yol təşəbbüsü çərçivəsində əməkdaşlığı xüsusi qeyd etməliyik. Azərbaycan Çinin bir kəmər, bir yol təşəbbüsünü dəstəkləyən ilk ölkələrdən biridir. 2015-ci ildə Prezident İlham Əliyevin Çinə səfəri zamanı İpək yolu iqtisadi kəmərinin təşviq edilməsinə dair anlaşma memorandumu imzalayıb. Bundan başqa, keçən ilin aprel ayında Çində bir kəmər, bir yol, ikinci bir kəmər, bir yol beynəlxalq əməkdaşlıq forumunda Azərbaycan Prezidentinin iştirakı da Azərbaycanın Çin ilə əməkdaşlığın inkişafına, o cümlədən bir kəmər, bir yol təşəbbüsü çərçivəsində əməkdaşlığın inkişafına verdiyi önəmi göstərir.